Ağstafa rayonunda fəaliyyət göstərən istixana sahibləri yetişdirdikləri pomidoru sata bilmədikləri üçün məhsullarının xeyli hissəsi xarab olur. Gömrükdə yaranmış problemlə əlaqədar olaraq pomidorun xarici bazara çıxmaması ciddi problemlərə səbəb olub. 1 kilogramı 1 manat 50 qəpiyə satılan pomidor hazırda 25 qəpiyə satılır ki, bununla yalnız işçilərin əmək haqlarını ödəmək olur. Bu mövsüm biz bu şitilləri demək olar ki, oktyabr ayından əkmişdik. Fevral ayından satışa başladıq. İlkin olaraq xarici bazara çıxartmaq istəyəndə müəyyən problemlər yarandı. Xarici bazara çıxarda bilmədik. Və belə bir qərara gəldik ki, yerli bazarla kifayətlənək. Yerli bazarda son 20 günə kimi çox normal qiymətə mal satılırdı. Tələbat da var idi malımıza. Sadəcə olaraq son 10 gündə Rusiyaya gedən maşınlarda dayanmağın baş verməyi, bu xarici bazara mal çıxardanların da yerli bazara mal çıxartmağı malın qiymətinin birdən-birə düşməsinə gətirib çıxartdı. Hal-hazırda 1 kilosu buradan verilən topdan satış qiyməti 25 qəpikdir. Bu da özünüz bilirsiniz ki, bu illəri qış çox sərt keçdi. Mart ayında heç gözlənilmədiyimiz bir yanacağa xərc çəkildi. Malın maya dəyərinə çox böyük təsir göstərdi. 25 qəpiklə də bu malın maya dəyərini çıxartmaq heç cürə mümkün deyil. Bazarda qiymətlərin aşağı düşməsinin burada çalışan işçilərin əmək haqlarına isə heç bir təsiri yoxdur. Məcbur olub başqa bir bizneslərimizdən pul ayırdıq, buraya məcburuq. Yəni bu işçinin evdən çıxıb, gəlib əziyyət çəkib, o işçinin heç bir dəxili yoxdur ki, biz itirdik, itirmədik, məcburdur. Biz onlara çox elə bir böyük maaş da vermirik ki, biz onu dayandıra bilək. Vaxtı-vaxtında onlar ayın 15-də yarım aylığı, ayın axırında da yarım aylığını aldılar. Qəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.